insanı bir yerdən başqa yerə daşımaq. Və çıxmadım kameradan. Yəni azadlıqda çıxmaq istəmirdim. Çıxmadım kameradan çünki bilmirdim nə məsələdir. Sonra rəis müavini gəldi və rəis müavini mənimlə rəisin görüşməyi haqqında bir məlumat verdi ki, belə bir görüş olacaq. Mən gedəndən sonra orada mənə xəbərdarlıq elədilər ki, belə bir qərar var. Əslində mən yenə inanmadım və vəkilimi tələb elədim. Və təqribən 40 dəqiqədən sonra biraz sakit olun. Bir təqribən 40 dəqiqədən sonra vəkil gəldi və vəkilin əlində qərarı görəndən sonra, Cavad bəyi görəndən sonra belə bir qərarın verildiyinə inandım açığı. Yəni həbs olunmağım da, azadlığa çıxmağım da çox qəribə bir proses oldu əslində. Ümumiyyətlə sizcə nəyə görə həbs olunmuşdunuz və necə oldu ki, azadlığa çıxdınız? Həbs olunmağımın səbəbi təbii ki, Realdakı fəaliyyətimdir, tənqidi çıxışlarımdır, Realın getdikcə daha böyük nüfuz qazanmasıydı. Və Realdakı fəaliyyətim, özümün iqtisadi analizlərim bu yöndə çox önəmli, mənə elə gəlir ki, rol oynadı. Son vaxtlar ölkədə gedən iqtisadi-siyasi prosesləri çox ciddi tənqid elədiyimə görə yəqin ki, həbs olundum. Azadlığa çıxmağımın səbəbi özümə də hələ tam aydın olmasa da, belə ilkin olaraq belə nəticəyə gəldim ki, bu iş 2015-ci ildə bağlanmışdı. Və yenidən bunun 2016-cı ildə açılması, hətta məhkəməyə təqdim ediləcək sənədləri belə əllərində yox idi. Çünki qanunsuz sahibkarlıqla bərabər bütün ittiham olunan şəxslərə mütləq vergi maddəsi də əlavə olunurdu. Məndə vergi maddəsi də yox idi. Çünki vergi borcum yoxdur və Vergilər Nazirliyindən aktım var. Heç bir vergi borcum olmadığı haqqında. Hətta artıq ödəməm var idi. Yəqin ki, ziyanın yarısından geri qayıtmağı belə düşünüblər ki, bu həbs qəti imkan tədbirinin dəyişdirilməsini seçiblər, amma proses davam edəcək, iş davam edəcək, iş bağlanmayıb və artıq yaxın günlərdə yəqin ki, daha çox məlumatım olacaq. Çox güman ki, yenidən prokurorluğa dəvətlər və yaxud da hər hansı bir istintaq hərəkətləri davam edəcək. Bugünkü məhkəmədə vəkil iştirak eləyib, yoxsa? Bəli, Cavad iştirak eləyib. Cavad ora gedənəcən bilmirmiş nə məsələdir. Ondan sonra məlumat aldıqdan sonra tez gəlməyə üstünlük verib ki, əgər axşam bu vaxta can çatmasaydı, yəqin ki, bugün azadlığa çıxmağım mümkün olmayacaqdı. Ən azından sabaha qalacaq. Yəni, amma görə bir aydan çox həbsdə qaldınız. Düz bir aydan. Bir ay. Bəli, 29 gündür bugün. 29 gündür. Necə keçdi? Əslində, təbii ki, mən deməyəcəm ki, çətinlik deyildi. Çətinlik var idi, təbii ki. Həm də çox isti bir zamana düşdü. Həddindən artıq istilər var idi. Susuzluq, istilik, həddindən artıq problemlər yaşadım orada. Amma hər halda o tərəfi də görmək lazım idi ki, daha insanların hansı vəziyyətdə yaşadığını və hansı şəraitdə zindanların nə vəziyyətdə olduğunu da görə bilim. O da mənə bir təcrübə oldu, həyat təcrübəsi oldu. Amma siz həbsdə olduğunuz vaxtda da Facebook səhifənizdən iqtisadi analizlər gedirdi. Bəli. Sizin fikirləriniz mi yayılırdı? Yəni bəli, onları təsdiq edirsiniz? Bəli, bəli, mənim fikirlərim idi. Sırf mənim fikirlərim idi və o səhifədən yayılan fikirləri hətta yazı yazıb vəkillərin yanına getməyə icazə vermirdilər. Çox ciddi yoxlama aparırdılar üst başımda. Ancaq gün ərzində o vəkillərin yanında nə yazacağımı düşünərək, beynimdə əzbərləyərək, ondan sonra gedib həmin şeyi orada yerindəcə yazırdım ki, əlimdən o kağızı almasınlar. Ümumiyyətlə, nə fikirləşirsiniz? Bir neçə vaxt artıq biz sizdən rəylərinizi ala bilmirik. Bəs iqtisadi vəziyyətlə bağlı. Hazır tutmuşkən soruşaq, manatın axırı necə olacaq? Manatı çox böyük hələ ki, təlatümlər gözləyir. Hətta onlara manata Kürdüxanadan bir şeir də həsr eləmişdim. Yəni, doğrudan da çox ciddi proseslər gözlənilir və ilin sonuna qədər manatın devalivasiyası və manatın dəyərdən düşməsi davamlı şəkildə gedəcək. Bir də son olaraq sizin artıq 29 gün həbsdə qalmağınızla bağlı növbəti addımlar nə olacaq, hüquqi addımlar? Hüquqi addımlar təbii ki, qanunsuz həbs olunduğuma görə bütün sənədlər Avropa Məhkəməsinə təqdim olunacaq və Azərbaycanda hüquqi bütün prosedurlar keçdikdən sonra Avropa Məhkəməsində məni qanunsuz həbs etdiklərinə görə iş açılacaq və Avropa Məhkəməsinin qərarını gözləyəcək. Natiq bəy, həbsdə başınıza gələn çox maraqlı bir hadisə oldu. Çox maraqlı hadisə oldu ki, bir neçə kəpənək xilas elədim. Gəzinti yerində bir neçə dəfə kəpənəklər gəldilər və mən çox qəribə o kəpənəklərə baxırdım ki, özləri öz ayağı ilə gəlib Kürdoxanaya, öz qanatları ilə belə deyək, gəlib Kürdoxanaya çıxıblar. Bir neçəsini gəzinti yerindən stolun üzərinə çıxaraq azadlığa buraxmağa nail oldu. Məsələn, orada
çünki ümidsizliyə düşəsiniz, bir neçə ili həbsdə keçirəcəyinizi düşünürsünüz. Əslində hə, həbs olunduqdan sonra Azərbaycandakı hüquq sisteminin vəziyyətini bilərək, məhkəmələrin necə qərar verdiyini hamıdan yaxşı bilərək düşünürdüm ki, ən azı bir neçə il həbsdə keçirəcəm. Yəni belə bir fikir var idi. Mən buna mənəvi cəhətdən özümü hazırlamışdım. Orada digər həbs olunan dostlar var. Onlarla görüş imkanı. Yox, heç kimlə görüş imkanı. Çünki çox ciddi nəzarət var idi mənə. Ancaq 2 nəfərlik kameralar saxlayırdılar və tez-tez yerimi dəyişdirirdilər və nəzarətçi məni vəkilin yanına apararkən başqalarında bir nəzarətçi olurdusa, mənim yanımda həmişə 2 nəzarətçi olurdu ki, heç kimlə təmas qura bilməyim, heç kimlə danışa bilməyim və heç bir kağız, yazı vəkillərə ötürə bilməyim. Mən çox ümid eləyirəm ki, çox həddindən artıq ümid eləyirəm ki, İlqar Məmmədov tezliklə azadlıqda bizim yanımızda olacaq və artıq o bunu haqq edib, yəni uzun müddətdir qanunsuz yerə həbsdədir, qeyri-qanuni həbsdədir və çox ümid eləyirəm ki, tezliklə İlqar Məmmədov da azadlıqda bizimlə bir yer olacaq. Sağ olun, öpürəm. Səyyar mühazirələr də təşkil edəmək lazımdır. Çox sağ olun, Azər bəy. Sizə eşitmək çox xoşdur. Çox sağ olun, çox sağ olun. Öpürəm sizi. İnşallah, inşallah. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Yaxın durun, qoyun. Ha, okey. Mənə də dayı zarafat eləməyin. Az qalmışdı. Sadə bundan da. Natiq, sən orada nədir? Yox, sən öl. Dolar, Natiq. Papamın canı nə dər olduysa bilmirəm. Başladılar professor demək. Profesör. Ben özüm ölüm. Bir de okurum nezaretçi gel ki profesör bu kamerada diyor. Diyorum o profesör kim bu? Profesör adı ne oldu yani? Emsik yapabilir misin? Ben özüm ölüm. Pol mu? Elçin oturur pivetçini. Pivetçini o administratör böyle bakar. Biz burada oturmuşuz. O Natiq Cəfərini bıraxdılar. Natiq Cəfərini. Yox biz bayaqdan oturmuşuq bir yerdə. Ki bəs 5-ci gün 4-5 saat qalıb 5-ci gün sonuna heç bir tutmasalar, bir həftə qalıb 5-ci gün zəfər. 5-ci gün olurdu. Bir dən jurnalistdən zəng elədi ki, Natiqi buraxıblar, Natiqi buraxıblar. Mən deyirəm, məzələnməyin də, bu qədər yox. Sonra cavab vəkillər zəng eləndə dedim, ha yox, daha da. Deyirəm, sənə kameradan çıxmırdı. Gəlib ki, beşlərvi yox dedim çıxmıram ha. Bəs tirində nə qədər dedim kamera dəyişərsən? Mən xoşdur bura, burada yaxşı. Sən 5-in 64-dən aşağı düşdün. 64-dən saldılar 5-in, nə bilim 21-inə. Oradan 2-nin 2-ci mərtəbədə 34-də. Yox, 2-ci yox, 3-cünün 34-də. Hə, 2-nin 2-ci mərtəbəsində. Nə bilim nə isə də var. 4 həftəyə 4-cü yer idi. Dördüncü yer dedim çıxmıram. Qardaş 3 gündür gəlmişəm. Qoyun oturum da dedi. Amma rəsmi qətil et. O yetirəsə, 7 yaparım var. 7-ci qorumuz var. Səni tanıyanlar var idi. Sadəcə salam göndərənlər də olur nəzarətçilərə. Buratbadan salam var. Heç. Allah bax. Buratbadan da. Özündən danışmır, məndən danışır. Yəni, nə bilim, nə adam kimi tuta bilirlər, nə adam kimi vura bilirlər. Qalmışıq da belə, multifilm vəziyyətində. Ən kurios vəziyyətli sənin nə idi, mən deyim. Demək, Cavad bəyə göndərmişəm sualları ki, sən həbsdə müsahibə eləsin, 15 dənə sual göndərmişəm. O dedi ki, yaxşı həll eləyəcək. 2 gün bundan qabaq göndərmişəm, bu gün sənin buraxılma müsahibə qaldı yarım saat. Niyə yarım saat, ver burada yazın. Nə, orada olan müsahibə. Nə bax, Neft qaburu desə günü qalxırdı, nə düşəcək də belə. Qalışdı o, mən neyim, narahat olmuyor. Hər şey nəzarətdədir, hətta oradan belə nəzarətdədir. Ama təzəm şey tapıq var, çıxaslar. Bilirəm, Obama da deyir ki, neft yataqlarını satacaq, şey, ehtiyatlarını satmaq. Zami adı da bizən deyir yani. Deyir ki, şey, deyir. Hə, nə deyibsə mən? İki dakika qalacaq, anlar.
bir müraciət edib ki, müəllimə ki, onu buraxın, orada yaxşı şeylər yaza bilmir, bazarımıza gəlir. Bir görsən niyə burada? Bəlkə azadlıqda yazmır. Bəlkə azadlıqda yazmır. Görəyimizə bax. Diplomatı. Hansını? Xandan da diplomat görmürəm sən. Diplomatı? Burası verdim saysınlar da. Allah. Bunlara güven yok diye. Sen bir şey yapma. Tamam koy prokuratörü de alalım. Tamam sağda onda prokuratörü de alalım. Akşam? Evde biz. Yok, niye çağırdılar? Niye çağırdılar? Yani bilmiyorum. Yani belki getirdiğim şan tedbiriyle bağlıdır yani. Yani bilmiyorum. Ama şenbe günler tutmuyorlar da. Yok çok cuman ki şey başka yere geçmiyor. Yani. Yani, yani. Yani ki sabah oradan çıkandan sonra da etrafı açıklama verir. Sabah saat neyse çağırdılar? Saat 10'da. Samovar samovar mən mən harda varam? O samovar realın qabağında bir neçə dəfə qaynayır. Mən gələndən sonra da yəqin ki qaynamalı idi ona görə. Gəlin, gəlin çay içmə. İndi tanış oluruq hələ. İçəridə olanda ən çox biz sizlə ötürdü adam darbı. Ailə... Tamamilər yapmışım. Və də, valla da. Yatıb çıxan elə bir ki, 100 il yatıb. Amma bəlkə biraz da yatsaydı, darıxıram şehri yazardı da. Yox, ora qədər gəyib çıxmazdı yəni. Haradasa dayanmalıydım. mən fikirləşdim ki, manatda dayan. Bir növbəti şehir neftdən gələcəkdi. Yəqin çalışacam, onu neftdən burada yazmıcaq artıq. Nəsə deyəcəkdiniz mi? Ha. Ən istilər çox əziyyət verirdi əslində, doğrudan da çox ciddi istilər oldu avqust ayında, həddindən artıq istiydi. Oranın havalandırma sistemi? Yox, orada havalandırma sistemi nədir? Otel zat deyil ki. Yox, sadəcə acıq bir... Adicə fortuçkadır, bir fortuçkadır açıqdır, oradan hava gəldi, gəlmədi. İsti havalarda da külək olmayanda da çox ağır olurdu, nəfəs almaq ağır olurdu, çox isti olurdu həddindən artıq, amma... Belə də görürsün. Biraz formaya düşmüşəm hər halda. Ümumi münasibət necə idi? Ümumi münasibət normal idi, amma psixoloji təzyiq var idi. Yəni tez-tez yerimin dəyişdirilməsi, gecə səhərə qədər mənə nəzarət olunması, gəlib kameranın o fortuçkasını açıb bağlayırlar ki, mən nəsə yazıram, pozuram, nəsə eləyirəm mi? Yəni belə şeylər tez-tez olurdu. O da insana psixoloji təsir göstərirdi təbii ki. Gəlin çay içək. Gəlin. Bəlkə hamıya çay təzədə, bu kəmiyyə pisdir, gəl çay təzədə. Valla da. Birinci jurnalistə çay içsin, sonra... Gəlin, əyləşin.